Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail ordusu Demir Kılınç adı altında antiterror əməliyyatına başladığını elan edib. Report haber verir ki, məlumatı İsrail kütləvi informasiya vasitələri yayıb. Həmasın hərbi qolu İzzədin Əl-Qasam Brigadasının rəhbərliyi bildirib ki, Əl-Aqsa əməliyyatının gedişində İsrailin 35 vətəndaşı və hərbiçisini Qəzza zolağına aparıblar.